Bir nəfər sübh namazının aşıqı olur, aşıqı olur. Elə olmaz ki, bu sübh namazına yatıb qalsın. Amma bir gün yorğun olur, ya nəsə olur, ayıla bilmir. Əvvəl vaxtı ayıla bilmir də, qəza eləmir namazı. Elə olur ki, yuxuda buna deyirlər ki, namaza dur. Bu da deyir, duraram. Bir yuxu dur. Yenə deyir, duraram. Bir dəfə, iki dəfə təkrar deyir, duraram da. Bir yaxşı, sən kimsən, niyə məni çağırırsan? Deyir, bəs mən şeytanam da, səni namaza çağırıram. Deyir, şeytan adamı namaza çağırar. Şeytan da elə insanı yatızdırır, qoymur namaza durasan. Sən məni niyə çağırırsan? Yox, deyir, sən nə deyirəm, dur namazı qıl. Əl çəkmir bundan. Deyir, abam, axı şeytan insanı namaza qoymaz. Niyə məni namaza çağırırsan? Səbəbin bilirsiniz nə deyir? Deyir, əgər sən sübh namazını qılmasan, yatıb qalsan, durandan sonra özü o qədər danlayacaqsan ki, qılsan o savabı almayacaqsan. Mən səni çox savabdan saxlamaq üçün durğuzuram. Demirəm, bizim çoxlarımıza adiyyatı yoxdur. Biz deyək ki, biz durub özümü qınayacağım, biz çoxlarımız üzümüz durub qınamırıq, eləmirik də, qaldı da.